xəbərə baxırsınız. Ekologiya və Təbii Sərvətlər Nazirliyi ölkənin 8 iri sənaye şəhərində monitorinqlər keçirib, məqsəd isə ən təmiz və ən çirkli şəhəri ortaya çıxarmaqdır. Nəticələr maraqlıdır, əməkdaşımız Hürri Əliyevə mövzunu araşdırıb, sujetə baxaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ətraf Mühit üzrə Milli Monitoring Departamenti tərəfindən atmosfer havasının çirklənməsinin monitoring aparılıb. Yoxlamalar ölkənin 8 iri sənaye şəhərində Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan, Naxçıvan, Lənkəran və Şəkidə yerləşən 26 müşahidə məntəqəsində keçirilib. Ən çox atmosfer çirklənməsi paytaxt Bakıda və ən iri sənaye şəhəri olan Sumqayıtda qeyd alınıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin rəsmisi Mətanət Avazova bildirdi ki, monitorinqlər əhalinin ən sıx olduğu və sənayenin ən çox inkişaf etdiyi yerlərdə aparılıb ki, burada da ən çox atmosfer çirklənməsi qeydə alınıb. Bu isə anlaşılandı. Bakıda 1 milyondan çox maşınların olduğunu və əhalinin çox hissəsinin paytaxtda yerləşdiyini düşünsə, bunu deməyə əsas verir. Dünən yarımadası Xəzər sahilində yerləşdiyi üçün burada belə deyək, meteoroloji şərait, yəni ki, bu iqlim şəraiti, bu çirklənmənin səpələnməsi üçün çox əlverişli bir məkandır. Yəni, Bakının ikinci brilliantı da var ki, Küləklər şəhəri. Bakının özünün spesifik, artıq bu qeyd elədiyim kimi stasionar, öncədən stasionar mənbələrinin tullantıları üzərində biz artımları hiss edirdiksə, artıq bu günləri bizdə artan o çirkləndirici maddələr əsasən mobil mənbələrdən, yəni avtomobilin tullantısı, avtomobildən atılan tullantılar üzərində bu artımı biz hiss edirdik. Bu şəhərlərdə atmosfer havasının fon tərkibi və hər bir şəhərin spesifik zərərli maddələri üzrə ötən il 94.853 analiz aparılıb. Ekologlar isə belə hesab edir ki, əgər yaxın vaxtlarda heç bir tədbir görülməsə, o zaman atmosferin çirklənməsi nəticəsində gələcəkdə cəmiyyəti ağır bəlalar gözləyə bilər. Azərbaycanda Bakı şəhəridir, bir də Sumqayıt şəhəridir. Sumqayıt və Bakı şəhərinin mərkəzlərində həddən artıq çoxlu müəssisələr, fabriklər, zavodlar yerləşdiyinə görə onların atmosferə atdığı çirkab maddələr özünü bir üzə verirdi. Və yaşıllıqların miqdarı da azalır, azalırdı. Çünki hər hansı bir obyekt tikiləndə məcburlar yaşıllıq ərazini zəbt eləsinlər. Şəki, Naxçıvan və Lənkəranda atmosfer havasının çirklənməsi norma daxilində olub.